qiymətli kəndləri qalıqdır. Bunlarda da hesab. Bərdə rayon icra hakimiyyətinin icra başçısı Vidadi İsayev Nəcəf Qulubəyli kəndində vətəndaşların qəbulunu keçirib. Qəbulda kənd sakinləri ilə bərabər rayonun idarə, müəssisə və təşkilatlarının rəhbərləri iştirak edib. Rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev çıxış edərək respublikamızda gedən sosial-iqtisadi inkişafın xalqımızın rifah halının yaxşılaşmasına təsirindən, həmçinin Nəcəf Qulubəyli kəndində görülən işlərdən, sakinlərinin məşğuliyyətindən, kənddə mövcud olan sosial obyektlərin vəziyyətindən söhbət açıb. Həmçinin rayonun sosial-iqtisadi inkişafı əhalini narahat edən problemlərin həlli istiqamətində həyata keçirilən tədbirlərdən danışaraq görülən işlər barədə ətraflı məlumat verib. Bu və digər formada müəyyən layihələr həyata keçirilib və bundan sonra da keçiriləcəkdir. Əsas prioritet, əsas istiqamət ondan ibarətdir ki, biz fərq qoymuruq. Böyük kənddir, kiçik kənddir, əhalinin sayı çoxdur, azdır. Bütün kəndlərimizə hesab edirəm ki, biz eyni gözlə baxırıq, eyni yanaşma ilə kəndlərdə işlər görülür. Sonra vətəndaşların müraciətləri dinlənilib. Sakinlər üzləşdikləri problemləri rayon rəhbərinə çatdırıblar. Müraciətlər daha çox kənd yolunun yenidən bərpası və asfalt örtüyünün çəkilməsi, köhnə elektrik dirəklərinin dəyişdirilməsi, suvarma suyunun az olması və digər problemlərlə bağlı olub. Qaldırılan məsələlər barədə aidiyyatı qurumlara müvafiq tapşırıqlar verilib. Kənd sakinləri pambıqdan, baramadan gələn gəlirlərin kənd cəmaatının firavanlığını yaxşılaşdırdığını bildirərək, əhalinin problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Şailə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Bərdən. Xanım xətti ilə, Heydər Əli fondu xətti ilə bilir ki, Azərbaycanda Sovet dönəmində 70 ildə tikilməyən qədər məktəblər tikilibdir və